Azərbaycan ve Ermənistan liderlerinin bugünə görüşü planlaşdırılmayıb. GERB TV Global Info Aza İstinadla haber verir ki, bunu Ermənistan Başnazirinin İctimaiyyətli Əlaqələr İdarəsinin rəisi Armen Xaçaturyan deyib. Qeyd edək ki, həm İlham Əliyev, həm də Nikol Paşinyan hazırda Almanya'da səfərdədir. Hər iki lider Münhen Təhlükəsizliyi Konferansında iştirak edir. Mətbuat bundan öncə onların konferans çərçivəsində görüşə biləcəklərini iddia etsə də, məlumat hələ heç bir tərəfdən rəsmi formada təsdiqlənməyib. Son dəqiqə məlumatına görə Nikol Paşinyan Münhendə Prezident İlham Əliyev ilə Qafqaz debatından yayınıb. Liderlerin Almanya'ya səfərindən öncə isə Ermənistan-Azərbaycana sülh müqaviləsinin mətni ilə bağlı öz təkliflərini göndərib. Raparaq qəzeti təklifin Türkiyə vasitəsilə Bakıya çatdırıldığını bildirib.